Salam əziz tələbələr. Bu gün sizinlə karyera planlaşdırılması və peşəkar inkişaf planının hazırlanması haqqında danışacağıq. Karyera nədir? Ümumiyyətlə peşəkar inkişaf planı nədir? Necə hazırlanır? Onun əsas elementləri nədən ibarətdir? Ümumiyyətlə biz gələcəyimiz haqqında nəyə görə düşünməliyik və necə düşünməliyik? Bu və digər sualları videomuzda sizlərə izah etməyə çalışacağam. Əvvəlcə sizlərə üçlü bir formula haqqında danışmaq istəyirəm. Üçlü formula bunlardan ibarətdir. Mən hazırda hardayam? Mən hara getmək istəyirəm? Məqsədimə çatmaq üçün hansı imkanlar mövcuddur? Biz karyera hədəfi qurmaq üçün ilk öncə harda olduğumuzu və hədəfimizi müəyyən etməliyik. Mən hazırda haradayam? Hara getmək istəyirəm? Məqsədə çatmaq üçün hansı real imkanlar mövcuddur? Bir misal çəkərək sizə daha ətraflı məlumat verim. Məsələn, mən hazırda 15 yaşında bir gəncəm və avtomobil ustası olmaq istəyirəm. Avtomobillərə böyük həvəsim var və düşünürəm ki, avtomobil ustası olmaq üçün hansı imkanlardan istifadə edə bilərəm? Əvvəlcə nə edirəm? Baxıram ki, yaşadığım şəhərdə peşə məktəbi var və bu məktəb müasir avtomobillərin təmiri üzrə təhsil-tədris təklif edir. Və belə olduqda mən qərarımı verirəm, orta təhsil təhsilini başa çatdıqdan sonra müvafiq prosedurlardan, imtahanlardan keçərək həmin məktəbdə təhsilə başlayıram və bu mənim peşəkar inkişafımda mühüm bir addım olur. İmkanları dəyərləndirmək çox vacibdir. Əgər mən başqa bir sahədə peşəkar olmaq istəyirəmsə, o zaman baxmalıyam ki, mənim hədəfimlə uyğun təhsil sahəsində olsun, təcrübə sahəsində olsun, hansı imkanlar təklif olunur. Siz mənə sual verə bilərsiniz ki, karyera seçimi edərkən əsas nəyə diqqət yetirmək lazımdır? Mən sizə deyirəm ki, əsas 3 faktor bizim karyera seçimi etməyimizə böyük təsir edir. Bunlar hansılardır? Bunlar bacarıqlar, maraqlar və dəyərlərdir. Məsələn, mənim bir sahəyə həvəsim var, bir sənətə, bir sahəyə həvəsim var. Ə, marağım da var, amma bacarığım yoxdur. Belə olan halda mən çalışmalıyəm ki, bir ortağ balansını tapım, orta nöqtəsini tapım və həm maraqlarıma, həm də bacarıqlarıma uyğun bir peşə seçimi edə bilim. Kariyer seçimində doğru və yanlış qərarlar varmı? Əslində doğru və yanlış qərar yoxdur. Biz gənc olaraq bir sıra sahələrdə özümüzü sınaya bilərik. Bir növ bu bizə özümüzü tapmaqda, kəşf etməkdə kömək edir ki, mən nə istəyirəm. Hər hansı bir sahədə özünü sınadıqdan sonra bilirsən ki, hansı sahə mənə daha yaxındır. Mən bu sahəyə uyğunam, yoxsa yox. Və ona görə mən sizə tövsiyə edirəm ki, mümkün qədər erkən yaşlardan fərqli sahələrdə çalışmağa başlayın və müəyyən təcrübələr əldə edin. İndi isə karyera planlaşdırılmasında əsas elementləri addım-addım təhlil edək. Birincisi, özünüzü tanımalısınız özünüzü tanımağınız, qeyd etdiyim kimi, öz bacarıqlarınızı düzgün qiymətləndirməkdən, maraqlarınızı düzgün müəyyən etməkdən və dəyərlərinizi əsaslanan bir qərar verilməsindən ibarətdir. İkinci əm mühüm addım isə iş dünyası ilə tanışlıqdır. Yəni bu iş dünyası ilə tanışlıq öncədən qeyd etdiyim kimi siz bunu təcrübə qazanaraq da əldə edə bilərsiniz, araşdırma edərək öyrənə bilərsiniz, internet imkanlarından da istifadə edərək müxtəlif peşələr, sənədlər haqqında məlumat əldə edib iş dünyası ilə yaxından tanış ola bilərsiniz. Üçüncü addım əsasən təcrübənin əldə edilməsi ilə əlaqədardır. Deyək ki, siz iş dünyası ilə tanış oldunuz. Hansı sahələrdə hansı peşəklərin olduğunu artıq bilirsiniz və gedirsiniz təcrübə əldə etməyə. Təcrübəni əldə etdiyiniz zaman siz artıq özünüzü bu sahədə ilkin olaraq sınamağa başlayırsınız və bu işin sizə uyğun olub olmadığını müəyyən edirsiniz. 4-cü isə qərarın verilməsidir. Deyək ki, siz üç mərhələdə özünüzü sınaqdan keçirdiniz öz məqsəd və maraqlarınıza uyğun peşəni seçdiniz və qərar verdiniz. Bəzən verəcəyimiz qərarı prioritetləşdirməyi də bacarmalıyıq. Məqsədlərimizi və maraqlarımızı. Belə deyək, bəzən olur ki, elə bir iş, iş seçə bilirik ki, ilkin mərhələdə elə də çox gəlir əldə etməyə bilirik. Amma müəyyən təcrübə qazandıqdan sonra, peşəkar olduqdan sonra biz gəlir əldə etməyə başlayırıq. 5-ci olaraq Sahəmizi seçmişik. Bilirik ki, marağımıza uyğun bir sahədə çalışacağıq və yekunda işə müraciət edirik. Bunu da deyim ki, işə müraciət etmək üçün əvvəlcə iş axtarışı prosesinə başlamalıyıq. Bunu müxtəlif iş elanlarını nəzərdən keçirməklə də eləyə bilərik. Və sonuncu, bu sahədə seçdiyiniz sahə, peşə, sənət üzrə bir növ karyerada yüksəliş. Demək istərdim ki, Karyerada inkişaf ümumiylə hər hansı karyerada olur olsun, uzun və daima inkişaf edən bir prosesdir. Biz heç vaxt deyə bilmərik ki, bu karyeranın sonu bu nöqtədə bitir, başa çatır. Xeyr. Yəni istənilən peşə sahəsində durmadan, dayanmadan inkişaf etmək mümkündür. Sizə belə bir sual vermək istəyirəm. Bəs peşekar necə olmalıdır? Videonu saxlayıb izləyərlə də bu barədə fikrinizi bildirsəniz, mənə çox xoş olar. Bir peşəkar necə olmalıdır? Və ya hətta bir peşəkar kimdir? Belə bir misal çəkək. Biz ə, həkim axtararkən necə bir həkimə müraciət edirik? Təbii ki, öz sahəsini yaxşı bilən birinə. Və ya hətta bir müəllim yanında hazırlaşmaq istəyirik, bir ə, bir fənn öyrənmək istəyirik, bir elm öyrənmək istəyirik və yaxşı müəllim axtarırsınız. Ətrafımızda dost, tanış və qohum əqrabalarımızın məsləhət görəcəyi yaxşı bir savadlı müəllim əlbəttə olacaq. Doğrudurmu? Doğrudur. Baxın, sizlər də gələcəyin bir iş sahibi, bir müəllimi, bir həkimi, bir ustası və ən əsası bir peşekarı ola bilərsiniz. Bəs peşekər olmaq üçün nə etmək lazımdır? Birincisi Mən özüm özümü necə görürəm sualını özümüzə verməliyik. Bu sualı verərək mən öz məqsədlərimi, hədəflərimi, mənfi və müsbət cəhətlərimi, zəif və güclü tərəflərimi müəyyən edə bilərəm. İkincisi, başqalar mən necə görür? Bu sual da ortaya qoyuram. Ə təvcih eləyirəm ki, öz yoldaşlarımız arasında belə bir sorğu keçirin və dostlarınızdan sizin haqqınızdan nə düşündüyünü yazmalarını və yaxud da sizə demələrini xahiş eləyin. Bunu daha yaxşı sosial şəbəkələrdə belə sorğular vasitəsilə də eləyə bilərsiniz, daha maraqlı alınması üçün. Və əsas dostlarınız bu sorğuya iştirak edən şəxslər sizə sizin 3 xüsusiyyətinizi qeyd etmələrini xahiş eləyin. Sonra siz baxın, özünüz özünüzünüzü görürsüz. Sizi başqalar necə görür? Sizin özünüzü necə görməyinizlə başqalarının sizi necə görməsi arasında ortaq fikirləri ayırın. Bu nəyə lazımdır? Bu sizin sizin şəxsi peşəkar brendinizin qurulmasında, peşəkar adın qazanılmasında bu istiqamətdə atılan bir addımdır siz bunu özünüzü qiymətləndirmədə və özünüzə add qazanmaqda istifadə edə bilərsiniz. Bəs peşəkar inkişaf planı nədir? Peşəkar inkişaf planı necə hazırlanır? Peşəkar inkişaf planı bir növ karyerada insanın yol xəritəsidir. Yəni konkret desək, siz istər həyatınızda, istərsə də karyeranızda daim yeniliklərə açıq olmalı, şəxsi bazaratları özünüz inkişaf etdirməli, Təhsiliniz üzərində ciddi işlər görməlisiniz. Deməli, kim bir peşəkar olmaq istəyirsə, hədəflədiyi istiqamətdə addım atmalı və əzimlə çalışmalıdır. Yəni, "əgər peşəkarlığın bir sirri varsa, bu da çalışmaqdır" deyə bilərik. Əbəs yerə deməyirlər ki, iş insanın cöphəridir. Mən sizə peşəkar inkişaf planını 5 addımda izah etmək istəyirəm. Birinci addım özünü qiymətləndirmədir. Özünü qiymətləndirmə əvvəlcədən də qeyd etdiyim kimi dəyərlər, maraqlar, bacarıqlar əsasında təşkil olmalıdır. İkinci addım məqsədin qoyulmasıdır. Belə bir atalar sözü var ki, hədəfi olmayan cəmiyyət heç bir külək kömək edə bilməz. Ona görə də məqsədimizi müəyyən etmək, konkret olaraq hədəfin qoyulması, bir növ karyera planlaşdırılmasında, peşəkar inkişaf planının hazırlanmasında M vəzif məsələlərdən biridir. 3-cü addım strategiyanın hazırlanmasıdır. Deməli, hədəfimizi bilirik, öz bazarıqlarımızı, maraqlarımızı artıq müəyyən etmişik və strateji hazırlayırıq ki, məqsədimizə, hədəfimizə necə çatmalıyıq. 4-cü addım imkanların müəyyənləşdirilməsidir. Bunu belə də izah edə bilərəm. Məsələn, mən tərcüməçi olmaq istəyirəmsə, tərcüməçi olmaq üçün baxıram ki, hansı imkanlardan istifadə edərək mən öz dil bacarıqlarımı artıra bilərəm. Və sonuncu 5-ci addım. Bu isə zamanın izlənilməsi prosesi. Zamanın izlənilməsi nəyə görə vacibdir? Belə ki, mən deyə bilərəm ki, mən tərcüməçi olmaq istəyirəm, istər ingilis, fransız, alman, çex və s dil olsun. Bəs bu dili hansı müddətdə öyrənəcəm? Mən zamanı konkret olaraq qoymağı bazarmalıyam. 2 ayımı, 3 ayımı, 1 iləmi, 2 iləmi, 5 iləmi və sair bu mərhələləri qeyd eləyərək özümə bir plan hazırlamalıyam qəti şəkildə. Peşəkar inkişaf planı bir neçə hissədən ibarət ola bilər. Mən sizə iki cüt peşəkar inkişaf planı təklif eləyirəm. Birincisi bir qədər mürəkkəb, ikincisi daha sadədir. Bütün qeyd etdikləriniz, maraqlarınız, hədəfləriniz, güclü və zəif tərəflərinizi qeyd edərək qarşınıza qoyduğunuz məqsədlərinizi, çatmaq istədiyiniz hədəflərinizi qeyd edərək özünüz üçün bir plan hazırlaya bilərsiniz. Və sonda sizə belə bir tövsiyə etmək istəyirəm. Zamanınızı düzgün qiymətləndirin. Cəmlərin əlində olan ən böyük investisiya onların zamanıdır və zamanınızı öz peşəkar inkişafınıza xərcləməyi bacarmalısınız. Video izlədiyiniz üçün təşəkkür edirəm.